izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. İnanmıram ki, separatçı Aray Qarutunyan Moskvaya hansısa siyasi məsələlərin həlli üçün gedib. Ehtimalım budur ki, separatçının Rusiyaya səfərinin məqsədi dinlənmək, oradakı erməni iş adamları, erməni biznesmenlərdən pul toplamaqdır. Bir növ lazım gəlsə, onların vasitəsilə silah almaq və Ermənistana göndərilməsinə nail olmaq niyyəti güdüb. Yeni Sabahs xəbər verir ki, bunu separatçı Aray Qarutunyanın Moskva səfərinin məqsədlərini şərh edən Profesor Qabil Hüseynli deyib. Onun fikrincə, ermənilər özlərinin müəyyən etdiyi hədəflərə çatmaq istiqamətində səylər göstərir. Ordunu yenidən qurmaq, silahlandırmaq da bu hədəflərə daxildir. Ancaq bunların hamısı mənasız səylərdir. Bölgədə Türkiyə kimi güclü dövlət var. Azərbaycanın qüdrəti hər keçən gün artır. Ermənistan ağlını başına yığıb, dinc və yanaşı yaşamaq siyasətinə əməl etməlidir. Onlar üçün bunun alternativi yoxdur. Politoloq qeyd edib ki, Aray Qarutunyanın taleyinin necə olacağı da diqqətlə izlənilməlidir. Bu şəxs Xankəndidə sülhməramlı qüvvələrin komandirləri ilə fotolar çəkdirir. Yeni binaların tikintisi, dağılan evlərin bərpa edilməsinə dair göstərişlər verir. Əlbəttə, bu təbliğat xarakteri daşıyır. Rusiya onu yaxına buraxmamalıdır. Bu şəxs Azərbaycan hüquq mühafizə orqanları tərəfindən axtarışdadır. Onunla bağlı cinayət işi var. Əslində onu Rusiyada tutub Azərbaycana təhvil vermək lazım idi. Bu adam indi Azərbaycan ərazisindədir və təxribatlarla məşğul olur. Rusiya Prezidenti Vladimir Putin dəfələrlə öz açıqlamalarında Dağlıq Qarabağ və ətraf rayonların Azərbaycana məxsus olduğunu bildirib. Həmçinin müharibə müddətində Rusiya neytral mövqe sərgilədi. Hesab edirəm ki, bunu qiymətləndirmək lazımdır. Yeni Sabahs xəbər verir ki, bunu millət vəkili Elşad Mirbəşiroğlu deyib. O, Rusiyanın Dağlıq Qarabağ məsələsində açıq şəkildə Azərbaycanı dəstəklədiyini bildirib. Hətta ATƏT Minsk qrupu həmsədrləri arasında 28 il ərzində ilk dəfə Rusiya açıq formada Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Aprel döyüşləri də daxil olmaqla Ermənistan tərəfi bugünə qədər KTMT-ni proseslərə cəlb etməyə çalışırdı və istəyinə nail olacağına inanırdı. Amma Putin açıqlamasında müharibənin Ermənistan ərazisində deyil, Azərbaycan ərazisində getdiyini bildirərək münaqişəyə müdaxilə etməyəcəklərini dedi. Hesab edirəm ki, regionda sülhün və təhlükəsizliyin təmin olunmasında qardaş Türkiyə ilə bərabər Rusiyanın da mühüm rolu var. Ölkə başçısı İlham Əliyev də bunu dəfələrlə vurğulayıb. Bugün Rusiya və Türkiyənin yaxından əməkdaşlığı sayəsində münaqişənin tənzimlənməsi istiqamətində təsirli addım atılıb, birgə bəyanat imzalandı. Bu da Ermənistanın kapitulyasiya sənədidir. Diqqət edin, həmin sənədin imzalandığı gündən bu yana Ermənistanda demək olar ki, hakimiyyətsizlik hökm sürür. Hökumətdə bir çox önəmli şəxslər istifa verir. Xalq da Paşinyanı xəyanətdə ittiham edir. Bu da açıq-aydın göstərir ki, sənəd Azərbaycanın maraqlarına cavab verir. Əks halda bu, təcavüzkar Ermənistanda hakimiyyətlə xalq arasında parçalanma yaratmazdı. Sənədin imzalanmasında da qardaş Türkiyə ilə Rusiyanın yaxından əməkdaşlığı, Azərbaycanın da hərbi gücü həlledici rol oynadı. Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusu uzun müddət təcavüzkar düşmənin işğal altında saxladığı əraziləri azad etmişdi. Uzun illər vətən həsrətində qalmış vətəndaşların işğaldan azad edilmiş torpaqlarımıza səfər etməyə can atmaları başa düşüləndi. Lakin bəzi vətəndaşlar əvvəlcədən edilmiş xəbərdarlıqlara məhəl qoymayaraq həmin ərazilərə səfər edirlər. Baku WS xəbər verir ki, bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə yaydığı məlumatda bildirilib. Noyabrın 28-də Azərbaycan vətəndaşları, mülki şəxslər, Toyota Land Cruiser markalı 90BL558 dövlət nömrə nişanlı avtomobillə Füzuli rayonunun Qorqan və Aşağı Seyid Əhmədli kəndləri arasında minalanmış ərazi olduğunu bildirən işarəyə məhəl qoymayaraq hərəkəti davam etdirmiş, nəticədə tank əleyhinə minaya düşərək həlak olublar. Bir daha əhaliyə xəbərdarlıq edərək təhlükənin mövcudluğunu nəzərə alıb, müvafiq icazə olmadan işğaldan azad olunmuş ərazilər minalardan və digər partlayıcı vasitələrdən tam təmizlənənədək həmin bölgələrə səfər etmələrini xahiş edirik deyə qeyd olunub.
Hərbi xidmətə çağrılanların valideynlərinin baş nazir Nikol Paşinyanla görüşündə insident yaranıb. Övladları hərbi xidmətdə olan valideynlər hökumət binası qarşısında etiraz aksiyası keçirərək uşaqlarının Ermənistana qaytarılmasını tələb ediblər. Onların bir qrupu Paşinyanla görüşə dəvət edilib. Aksiya iştirakçılarından biri görüşdən sonra bildirib ki, Paşinyana ölkəyə nəzarət edə bilmədiyini deyib. Dedim ki, işçilərin sənə yalan məlumatlar ötürürlər. Qarabağdakı əskərlərimizin vəziyyəti barədə məlumatınız yoxdur. Baş nazir isə buna cavab verə bilmədi. Diqqəti mövzudan yayındırmağa, aidiyyatı olmayan sözlər deməyə çalışdı. Dedim ki, 18-20 yaşlı çağırışçıların xidmətlərini davam etdirmək üçün Ermənistan ərazilərinə qaytarılmasını tələb edirik. Başqa bir şeyə ehtiyac yoxdur. Dedim, oradakı əskərlər unudulub, xəbəriniz yoxdur. Hərbçi atası deyib ki, baş nazirin ona cavablarından şoka düşüb. Dedi, nə istəyirsən? Yataqlarımızı ora aparaq. Cavab budur. Bu sözlərdən sonra inanıram ki, artıq baş nazirimiz yoxdur. Sonra boş-boş danışdığını hiss etdi, üzr istədi. Amma mən bunların problemləri həll edəcəyinə inanmıram. Bugün Azərbaycandakı diplomatik korpusun nümayəndələri beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndəliklərinin rəhbərləri ilə Erməni silahlı qüvvələrinin işğalından azad olunmuş Ağdam şəhərinə səfər edən Azərbaycan Respublikası prezidentinin köməkçisi Hikmət Hacıyev 13 yaşlı xanəndəmizin ifa etdiyi Bayatı Şiraz muğamını dinləyərkən göz yaşlarına hakim ola bilməyib. Yeni Sabahs xəbər verir ki, bu barədə sujet Türkiyənin Haber Global telekanalında yayımlanıb. Tədbirdən sonra muğam ifaçısı ilə görüşən Hikmət Hacıyev öz səsi ilə onu kövrəldən gənc xanəndəyə minnətdarlığını bildirib. Son günlərin əsas gündəm hadisəsinə çevrilən onlayn dərs zamanı bayrağa hörmətsizlik etmiş Bakı Dövlət Universitetinin birinci kurs tələbəsi Pərviz Məhəmmədov səhv etdiyini etiraf edib. Yeni Sabahs xəbər verir ki, Mexanika Riyaziyyat Fakültəsinin tələbəsi onlayn dərs zamanı yaşlı müəllimə və eləcə də bir neçə həftə əvvəl tutora qarşı etdiyi hörmətsizliyinə görə üzr istəyib. Qeyd edək ki, Bakı Dövlət Universitetinin məlum videonun yayılmasından sonra tələbənin ali təhsil ocağından xaric olunduğunu bildirmişdi. Qardaş Azərbaycanın Qarabağ və digər işğal altında olan bölgələri qəti hərbi qələbə ilə geri almasından sonra ölkəmiz və Orta Asiyada yaşayan qardaşlarımız arasında birbaşa quru yolu və dəmir yolu əlaqələrinin təmin olunması imkanı yaranıb. Yeni Sabahs Anadolu Agentliyinə istinadən xəbər verir ki, bunu Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop deyib. Dövlətimizin banisi Qazi Mustafa Kemal Atatürkün Naxçıvan sərhəd qapısına verdiyi əhəmiyyət və sərhəd qapısını açıq tutmaq üçün göstərdiyi cəhd illər sonra səmərəsini verdi. Ölkə olaraq bunun sevincini yaşayırıq. Tarixi İpək yolunu daima birlikdə canlandıracaq. Orta Asiyada yaşayan qardaşlarımızla iqtisadi, mədəni, siyasi və hərbi əlaqələrimizi təkmilləşdirəcəyik. Ölkəmizdə həyata keçirdiyimiz kommunikasiya investisiyalarının və bu mövzudakı podratçı təcrübəmizi Orta Asiyaya daşıyacaq deyə Türkiyə Böyük Millət Məclisinin sədri vurğulayıb. Biz niyə məğlub olduq? Bu sualı uzun müddət özümüzə verəcəyik və hər birimiz nə etməli olduğumuzu ancaq etmədiyimizi qeyd edəcəyik. Biz sadəcə özümüzə hörmət etmədik, ən sadə şeyləri etmədiyimizə, özümüzə və illər ərzində itkilər, çətinliklər bahasına əldə etdiyimiz şeylərə hörmət qoymadığımıza inanıram. Yeni Sabahs xəbər verir ki, bu sözləri Azərbaycana qarşı savaşan separatçı polkovnik Senor Asiatyan özünün Facebook hesabında yazıb. Hərbi cinayətkar uduzmalarının səbəblərinə dair özünün fərziyyələrini səsləndirərək günahın özəlində olduğu qənaətinə gəlib. Biz bir-birimizi güclü etməyə əvəzinə, zəiflətməyə, sevməyə əvəzinə, nifrət etməyə üstünlük verdik. Bir neçə nəfər bizi inək sürüsünə çevirdi və istədikləri yolla getməyə məcbur etdi. Amma bu vəziyyətdə belə inək sürüsü olmaqda davam edirik. Çünki müstəqil düşünmək qabiliyyətimiz yoxdur. Həm də düşünməyi biləni də dinləmirik. Bir neçə nəfərin uydurduğu nağılları dinlədik. İndi də inanırıq. Evimizi qurmaq əvəzinə yalnız yaxınlıqda duranları göstərdik.
Beləcə bir neçə nəfər müstəqil düşünmək qabiliyyətini itirən kütləni qeyri-müəyyənliyə aparmaqda davam edir. Separatçı rejimin hərbi nümayəndəsi bildirib ki, onlar məğlub olublar. Çünki ölkənin ağalarına çevrilən bu adamlar vətəni insanların yaşadıkları torpaqla qarışdırdılar. Vətəni vəhdətdə saxlamaq əvəzinə bölgələrə ayırmağa qərar verdilər. Vətənin bir hissəsi yaşayır, digər hissəsi də yaşamaqdan uzaqlaşır. Nəticədə ermənilər bölündü, vətən parçalandı. Bundan sonraki yolumuzun bizi hara aparacağını söyləmək çətindir. Ancaq boşluqda dayandığımız gerçəkdir. Üç rəngli bayraq, indi vətənin ən uca zirvələrində dalğalanırsan. Uğrunda neçə-neçə oğulların şəhid və qazi oldu, canından, qanından keçdi. Sənə bürünü vətən torpağında uyumaq şərəfini seçdi. Vətənpərvərliyinin şəhadəti qaziliyi ilə göstərdi. Bəs onda bəzilərimiz Şuşa qalasından dalğalanan, şəhid məzarına dikilən bayrağımızı niyə əynimizə geyinirik? Bununla hansı vətənpərvərlik nümunəsi göstərməyə çalışırıq? Niyə sənət adamları, müğənnilər bayrağımıza belə bir münasibət göstərirlər. Biqaz Konkret Azay Sinadan xəbər verir ki, xalq artisti Flora Kərimova bununla bağlı sərt fikirlərini bildirib. Bu ciddi problemdir və məni çox narahat edir. Onları başa salın ki, ayıbdır. Bayraq namusdur, qeyrətdir. Şəhidlərimizin qanıdır. Şəhid analarının göz yaşıdır. Bayraqdan bu şəkildə istifadə etmək olmaz. Güya xoşa gəlmək, vətənpərvər olmaq istəyirlər. Amma bu vətənpərvərlik deyil. Bəzi-bəzi insanlar vətənpərvərlik edib belə ucuz şeylərə əl uzadanda düşünürəm ki, bir erməni gülləsinin səsini eşitsəydilər, bilmirəm hansı yerə soxular ya da göyə dırmaşardılar. Yəni, kimlərəsə xoş gəlmək, gələcəkdə ad almaq, özünü gözə soxmaq üçün bayrağı ucuzlaşdırmaq olmaz. Vətənpərvərlik kariyer mənbəyi deyil, evə gətirilən çörək deyil. Vətənpərvərlik ləyaqətdir. O, Allahdan ya verilir, ya da verilmir. Bir də görürsən, kirpiklərinə o qədər tuş vururlar ki, hər kipriyi ox boyda olur. Başlayırlar vətənpərvərlikdən danışmağa, oxumağa. Üz gözünü, saçını bəziyib düzəyib şəhidlər haqqında oxumaq, danışmaq olmaz. Bəziləri bəlkə cavandır. Başa düşmür belə şeyləri, amma onlara yumuşaq başa salmaq lazımdır ki, əyinlərini geyindikləri bayraq şəkilli paltarlarla hər yerə gedə bilməzlər. Bayrağı geyim kimi ümumiyyətlə istifadə etmək olmaz. Xüsusən də əndamlı qadınların buna əl atması çox biabırçılıqdır. Bütün əzaları bayraq formalı geyimlə vulqar görünür. Üstəlik əllərini də bellərini qoyub poza verəndə ikrah doğururlar. Üzlərinə də ki, aşırı kosmetikadan baxmaq olmur. Mən həmişə demişəm ki, vətənpərvərlik ürəklə sevib vətəni ağılla qorumaqdır. Bir vətənpərvərin ki ağlı topuğundadır, belə şeyləri başa düşmür və belə şeyləri edəndə özü kimlər ondan nümunə götürür, onlar da bir-biri ilə yarışa girir. Bu artıq mənəviyyatsızlıqdır. Belə olan halda vətənin mənası da cılızlaşır, hər şey mənasını itirir. Belələrinin hərəkətləri özündən, eqoistliyindən, hədəfindən, hədəfə gedən yolundan başqa heç nə aşılamır və başqalarına yalnız tərbiyəsizlik dərsi verir. Bir söz deyəndə də belələri demokratiyana əsas gətirirlər. Məyər demokratiya əlcəkdir ki, beş barmağını da içinə salasan, demokratiyadan əvvəl mənəviyyat əsasdır.